Salam dəyərli dostlar, hər birinizi xoş gördüyük. Bu gün sizə 22 oktyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Günün ümumi axarı kifayət qədər yaxşıdır. Müsbətdir. Düzdür, bu aralar oktyabrda belə günlər çox az olur, amma bu gün daha çox müsbət enerji gələcək göylərdən. Qidanıza fikir verin. İstədiyiniz yeməklərdən yeyin. Tək doymaq üçün yox zövqünüza uyğun olan, ürəyiniz, orqanizminiz istəyən bir sözdə o nuş ola biləcək yeməklərdən yeyin. Bu gün meyvə və tərəvəzə də üstünlük verin. Nəsə qidalanmaq bu gün vacibdir. Mədə, mədənin e, fərqləndirən qidalar qəbul eləyin ki, mədə də bir ağzının dadını dəyişsin necə deyirlər. E, i̇şbirliyi quran insanlarda komplekslər yaranıb bilər, ona görə də o necə deyərlər, şərikirlərnə Bir yerdə bir istehsalatda, yaxda bir idarədə şirkətli işlədiyimiz adamlarla çalışın, mərhəbân danışasınız. Bizim e, bu proqnozları dinləyəndə ən azından bir 50% bilirəm ki, o düşünürsüz ki, bu gün belə e, bir proqnoz var. E, deməli fəqrli davranmayın. Bax, bu gün çalışın ki, işbirliyin pozulmasın. İndi iş tapmaq, iş qurmaq, pul qazanmaq çox çətindir, e, zillətdir. Heç olmasa o aləmlərdə olanları qaçırmayın. E, Mübahisələr də olarsa, razılaşmamış, razılaşdırılmamış fikirlər olarsa, e, oturub bir ortaq məxəlləcə gəlmək lazımdır. Bunu alandıra bilərsiniz. Ayrı-ayrı zodiak işarələrinin proqnozları isə belədir. Qoç bürcü. Nahara qədər hansızsa uğurlu cəhtlərə nail olacağınızı düşünməyin. Təxminən 2-yə istəmişə qədər ə e, göstərilən müddətdə yalnız adi işlərin hərliyi ilə məşğul olun ya istirahət edin. Yəni qeyri-adi bir şey, bir iş görmüyün, qalan bəd verməyin. Ümumiyyətlə heç kimə bəd verməyin, yalan çıxa bilər, əsasız danışmaq olmaz. Amma təxminən 2-dən 2-nin yarısından o tərəfə zaman, bu günün zamanı tamamilə xeyrinizi işləyəcək. Yəni nə planınız varsa həmin vaxt da salsaz, mütləq müsbət nəticəni görüb bizə sağ ol deyəcəksiniz. Buğa bürcü. Məhəbbət müstəvisində mövcud olan müəmma və anlaşılmazlıqları yoluna qoymaq üçün şanslı vaxtdır. Dərin məsələdir bu. Bu fürsəti fərtdə verməməlisiniz. Amma işlə bağlı riskli sövdələşmələrdən də uzaq olun. Yəni bu gün işlə bağlı girişdə də dedim risk olmaz. Yalnız üzərinizə düşən gündəlik, ənənəvi işlərin həllinə cəhd göstərin. Akizlər bürcü. Yaxşı olar ki, əsas vaxtınızı maliyyə istiqamətində xərcləyəsiniz. Bütün variantları gözdən keçirin. Əyləncəyə yaxud da uzaq səfərlərə alüdə olmaq vaxtı deyil indi. Ulduzların düzümü e, tövsiyələrimizi qulağ ardına vurmamğı e, istəyir sizdən. Xərçəng bürcü. Fəaliyyət sahəsində uğurlara yaxınlaşdığınızı bəyan edən göy qubbəsi aktivliyinizi artırmağın məsləhət görür. Ailə, sevgi və digər münasibətlərdə də vəziyyət xeyrinizə olacaq. Bu gün səfərə çıxmaq o qədər də səmərəli deyil. Şir bürcü. Ən müxtəlif sürprizlərə hazır olun. Oturaq işlərə alüdə olmaqdansa fəallığınızı artırın. Bəxtinizdə qazanç da var. Nahar ərəfəsində cinayət tərkibli və dinəzd addımlardan Yay mənalısınız. Həmin vaxt təlliyə salmaq istəyə bilənlər sizsiniz. Qız bürcü. Nahara qədərki dövrdə mübahisəli situasiyalara cəlb olunma ehtimalınız böyükdür. Artıq neçə bürc var ki, günortaya qədər nəsə e, o deyil, müsbət deyil. Siz də o sıraya aitsiniz. E, yəni e, münaqişəli, mübahisəli situasiyalara cəlb olunma ehtimalınız böyükdür. Bu səbəbdən də hər xırda məsələyə ciddi reaksiya verməməlisiniz. Bu gün ancaq yolə vermək lazımdır, necə deyirlər. Saat 15-dən sonra, yəni günorta saatı 3-dən sonra maraqlı görüşləriniz gözlənilir. Tərəzi bürcü. Dünənki proqnozda sizin hakimiyyətin son günü demişdim, amma üzrünüzə, bu gecə 22-dən 23-ünə keçən gecədə Əqrəb bürcü başlayacaq. Bu gün də hələ sizin bürc hakimiyyətdədir, yəni son sutka olduğuna görə möhkəm ə dayanıb üzərinizdə bu üstünüzdə olan artıq sizə göylərdən gəlmiş enerjini səmərəli şəkildə istifadə etməyə çalışın. Bu mənim tövsiyəm. Proqnozlar isə belədir gün üçün. Müəyyən qədər darıxdırıcı olsa da daxili sabitliyinizi qorumaqla müəyyən rahatlıq tapa bilərsiniz. Ciddi qərarlar qəbul etməyinizə lüzum yoxdur. Əgər axşam qonaq getməyiniz sizi xeyli rahatlaya bilər. Əqrəb bürcü Kosmik fonun ümumi mənzərəsi e, gərginlikdən xəbər verir. O cündən bütün enerjinizi təmkinli olmağa yönəltməlisiniz. Əsəbinizlə oynayan adamlarla üz-üzə gəlməməyə çalışın. Girişdə dedim, bu günün atmosferində e, çalışmaq lazımdır. Xüsusən də işlə bağlı gərginliklər daha çoxdur bu gün. Təksizdə yox, elə hamıda iş görməyə yazdığınız, bir yerdə işlədiyinizi, şərik olduğunuz adamlarla qətiyyən mübahisə etəməyin, hətta şərikli taksiya, avtobus sürürsünüzsə, o məsələlərdə də e, sanki o mənfi enerji paylayıcılarının acığına deyim, mən bu gün daha mərhəban olacağam, mübahisə eləməyəcəm. Bax belə bir e, aura yaratsanız, siper yaratsanız, hər şey gözəllik olacaq. Ox atan bürcü. Atacağınız addımlarda qətiyyətli olsanız, müvəffəqiyyətə yaxınlaşacaqsınız nəzərə alın ki indiki durumda sizə güclü olmaq lazımdır. Bəd xah adamları həqiqət və reallıqla məğlub edin. Yəni zor gücünə, əl gücünə bunu eləmək yaramaz. Oğlaq bürcü. Mövcud sıxıntılarınız, qlobal problemləriniz, üzrişdən mövcud sıxıntılarınız, qlobal planlarınızın reallaşmasına mane olur. Yaxşı şeylər haqqında düşünün, çünki insan insan fikri gələcəyi formalaşdırır. Pula görə kiminləsə düşmənçilik də yaratmayın və ümumiyyətlə bu aralarda sizin e, sizdə yaranmış problemlər özünüzlə, şəxsən, fərdi şəkildə özünüzlə bağlı deyil. Ətrafınız, yaxınlarınız, yəni kənarda olanların, e, sevdiyiniz adamların, ətrafınızda olan adamların yaratdığı problemlərin həlli ilə məşğulsunuz. Yəni onlar da sizə bu gərginliyi verən, onun da həllini Mən zəhəmdən yaxşı özünüz bilirsiniz. Su tökən bürcü. Fəaliyyətlə bağlı yeni e, xeyir-yeniliklərin şahid olacaqsınız. Ürəyinizdə olan təkliflər alacağınızdan şübhə etməyin. Axşama doğru isə müəyyən təxribatlarla baş başa qalma ehtimalınız var ki, bunun da qarşısını yəqin ki, ala biləcəksiniz. Balıqlar bürcü. Kifayət qədər sərfəli gündür təzə və əlverişli sövdələşmələrdə iştirakınızdan tutmuş maliyyə məsələlərinə qədər ulduzlar yardımçınız olacaq. Ona görə də boş oturmamalısınız. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq proqnozumuzu izləməyi unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha güclükdə durur.